Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Əhalinin vergi yükü azaldılacak. Bu barədə İqtisadi Şuranın vergi ve gömrük qanunvericiliyi aktlarına təklif olunan dəyişikliklərə həsr olunmuş iclasında bildirilib. Qeyd edilib ki, sosial xarakterli güzəşlər vasitəsilə əhalinin vergi yükü azaldılacak. Sentyabrın 20-sində keçirilən iclasın gündəliyində 2024-cü ilin büdcə vergi siyasəti çərçivəsində hazırlanmış vergi və gömrük sahəsində güzəşt və azad olmaların qiymətləndirilməsi müzakirə olunub. İclasda Maliyyə Naziri Samir Şərifovun və İqtisadiyyat Naziri Mikail Zabborovun məruzələri dinlənilib. İclasın yekununda İqtisadi Şuranın üzvlərinin rəy və təklifləri nəzərə alınmaqla vergi və gömrük qanunvericiliyi aktlarına təklif olunan dəyişikliklər barədə adiyyəti qurumlara müvafiq təşviqlər verilib. Məsələni referans AZA şərh edən iqtisadçı ekspert Natiq Cəfərli bildirib ki, detallarla bağlı məlumat vermək çətindir. Amma biz 2 ildir ki, buna nail olmasına çalışırıq.